Eskizlər ilk dəfə Baku TV-də yayımlanır. Bizdə. Qərib Cinlər Diyarındakı cinlərdən birinin əlində olan toppuzdur bu. Əvvəlcə bu filmin adı Firavuna Yetibəlövdür. Onsuz da mən səni sevirəm adlanırdı. Qərib Cinlər Diyarında Qorxma mən səninləyəm kimi Azərbaycan film tarixində əhəmiyyətli yerə malik olan filmlər barədə eksklüziv məlumatları diqqətinizə çatdıracağıq. Bütün bu məlumatlar haqqında isə Azərbaycandan əməkdar incəsənət xadimi Ələkbər Muradovun oğlu Murad Muradov bütün bu məlumatları çatdırmaqda bizə köməklik edəcək. Bundan başlayaq. Bu deməli 1976-cı ildə hamımızın sevimli bir filmi var, Azərbaycan filmi. Əli Çatdırov Təkirov o filmin rejissoru və rəssamı. Qərib Cinlər Diyarındakı cinlərdən birinin əlində olan toppuzdur bu. Heç kimdə yoxdur. Şəxsi arxivimizdə saxlanır bu. Görəsən bunu hər roca çıxarmaq olarmı? Çıxarılsa satılarmı? Nə düşünürsünüz? Vallahi nə bilim, mən satmaram. Çünki mənim üçün böyük bir xatirədir, mənim atamdan olan bir xatirədir, mənim üçün o böyük əziz bir şeydir, mən heç vaxt satmaram. Burada eskizlər görürük biz. Bunlar da eskizlərdir, bəli, bunlar da Qərib Cinlər Diyarındandır. Baxaq. Orası bax cinlər. Bu cinlərin şəkli də eskizləridir. Bəli, bunlar film çəkilməmişdən öncə rəssamla, məsələn, operator, rejissor oturub və geyimlər belə ola bilər. Bunlar artıq təsdiq olunandan sonra geyim üzrə rəssam buna uyğun aktyorlar üçün paltarlar düzəldirdi və tikirdi. Eskizlər ilk dəfə Baku TV-də yayımlanır. Bizdə. Rejissor senarisi də var. Yazıyorsunuz, baxın, Qərib Stranetcinov. Azərbaycan film, Bakı 1976-cı il. Və orijinal nüsxədir. Bəli, orijinaldır. Qərib Cinlər Diyarında filmin, görürsünüz, bax, titrdir. O vaxtı titrlər belə yazılırdı. Baxın. Bu cür yazılırdı. Yəni bizim ekranda gördüyümüz titrlər elə məhz bu titrlərdir, düzdür? Bəli. Baxın, necə maraqlıdır. Film həvəskarları üçün məncə çox maraqlı olacaq. Qərib Cinlər Diyarında filmini demək olar ki, biz bütün detallarını, arxiv materiallarını göstəririk. İstər topuzu olsun, istər eskizlər olsun, istər rejissor senarisi olsun, bunlar ilk dəfə yayımlanır, ilk dəfə göstərilir. Bu da bizim sevimli bir filmin rejissor senarisidir. Söhbət hansı filmdən gedir? Qorxma mən səninləyəm. Vav, Qorxma mən səninləyəm. Qorxma səndən əvvəlcə bu filmin adı Firavuna Yetibəlövdür. Onsuz da mən səni sevirəm adlanırdı. Hani onlar? Hardadılar? Burada gizləniblər. Əlimizə keçdilər. Onda nəyi gözləyirsiniz? Mühasirəyə alın. Deməli, belə bir faktın da üstünü açırıq ki, Qorxma mən səninləyəm filmini ilk dəfə adlandırmaq istəyirdilər belə. Firavuna Yetibəlövdür. Onsuz da mən səni sevirəm. Bu cür adlandırmaq istəyirdilər, amma lakin sonda belə başa düşülür ki, Qorxma mən səninləyəm adının üstündə durdular. Görürsünüz, Yuliya Gusmanın imzası ilə mənim atama hədiyyə edib bunda bu senaryo. Burada da atam ikinci operator kimi işləyib, Ələkbər Muradov. Atam Məhəmməd də bu filmdə oynayır, yəni epizodda da var. Hansı epizoddadır? Orada o Həsən Ağa Turabovun yanında dayanır belə, zontiklə, ağ köynəkdə, ağ paltarda və əlində papaqası. O Polad Bülbüloğlu orada oxuyur yuxarıda və Həsən Ağa mənim ki, zajqay Məhəmməd, yəni ki, Məhəmməd yandır, yəni ki, həmən o ocağı yandırıcı ilə, o həmən o, bax orada mənim atam da yəni ki, iştirak edib.
Bu da mənim atamın ilk debüt işidir. Güllələnmə təxirə salınır. Bir parça çörəkdən ötürü son ümidini satmağa məcbur olan arvadı soymaq kişilikdir. İgidçiydi. Film çəkildi, sonra onun montaj dövrü var, montaj var, səsləndirmə var. Onlar üçün də pul lazım idi. Ona da pul tapılmırdı. Müxtəlif yerlərə yazsaq da heç kim bizə onu filmi kömək eləmədi. Və o vaxtki nazir, mədəniyyət naziri Polad müəllim, Allah canını sağ eləsin, atama dedi ki, Ələkbər, get o filmi bitir. Çox dəyərli bir filmdir. Azərbaycan xalqı üçün çox dəyərli bir filmdir. Və o filmin bitirilməsi üçün böyük bir məbləğdə bizə pul ayırdılar dövlət tərəfindən. İndiki 500.000 manat. Deməli, Güllələnmə təxirə salınır filmi çəkilsə də 10 il fasilə yaranır. Rəflərdə qaldı. Rəflərdə qaldı çünki filmə sponsorluq edən şirkət müflisləşir. 10 ildən sonra Polad Bülbüloğlu'nun sayəsində, onun köməkliyi ilə dövlətimiz bizə bu filmin bitirməsinə 500.000 manat pul ayırdı. Bu da bir ilk, yəni Güllələnmə təxirə salınır filmi ilə bağlı eksklüziv məlumat yenə də bizdə. Murad bəy, yeri gəlmişkən bir nüansı da mən aydınlığa çıxarmaq istəyirəm. Sizin nəsil əsilzadələr nəslidir, düzdür? Elə deyil. Yəni İngiltərədə lordlar var. Bizdə də məsəl üçün bax Azərbaycan Respublikasının Əsilzadələr Məclisi var. Rəhmətlik. Bizdə Əsilzadələr Məclisi var. Var, bəli. Sonra baxırda diplom var. Məsələn, mənim atama vermişdilər. Maqsud İbrahimbəyev tərəfindən. Bəli. 17 may 2001-ci il. Əsilzadələr Məclisinin şəhadətnamə ki, həqiqətən məclisin üzvü olduğunu təsdiq edir. Bundan əvvəla bu sənət sahibinin bütün nəsli Azərbaycan Əsilzadələr Cərgəsində hesab olunmur. Siz və sizdən sonraki övladlarınız, nəvələriniz əsilzadədirlər. Bəli, əsilzadədirlər.